Fransada cəsarəti ilə hamını heyran edən gənc Paris'in mərkəzində Eiffel gülləsi ilə Trocadero meydanı arasında qurulan ip üzərində gəzərək hər kəsi heyrətləndirib. Məşhur kəndirbaz Nathan Paulin öz nömrəsini 600 metr hündürlükdə, eyni cəmi 2,5 santimetr olan ipin üzərində nümayiş etdirib. Aşağıya toplaşan insanlar isə onu həyəcanla izləyib. Paulin nümayişdən sonra yaşadıqlarını yuxu kimi təsvir edib. Cəsarətli kəndirbaz bu arzumu reallaşdırdığım və insanlarla bölüşə bildiyim üçün çox xoşbəxtəm deyib.